Aprel ayı dünyada və eləcə də ölkəmizdə autizmlə bağlı maarifləndirmə ayı kimi elan olunub və elə irəli eləcə də birgə və sağlam ictimai birliklərin təşkilatçılığı ilə Eynəyimi Dəyişdir adlı maraqlı bir layihə də start götürüb bununla bağlı və autizmli uşaqlara yəni dəstək olur. Bununla bağlı müvafiq işlər görülür. Layihə çərçivəsində maraqlı bir fəaliyyət icra edib uşaqlar. Bəli, aksiya keçirdik. Ağaca çəkmə Çox aksiyası. Gözəl. Bu yaxınlarda da biz danışdıq Eynəyini Dəyişdir layihəsi barəsində. Yəni, autizmdən əziyyət çəkən uşaqların məhz cəmiyyətin bir parçası olduğunu çatdıracaq bir layihədən söhbət gəlir. Və həmin layihə çərçivəsində daha bir çox gözəl, hətta deyərim, mütərəqqi adımlardan biri məhz ağac əkmə aksiyasında autizmlə əziyyət çəkən uşaqların da iştirak edir. Onlar indi bax izləyəcək sürətdə də bu prosesdən zövq alırlar, ağac əkmənin nə dərəcədə həm özləri üçün, insanlıq üçün, ətraf mühit üçün xeyirli bir iş olduğunu dərk edirlər və bir sözlə bu maraqlı prosesi gəlin birlikdə izləyək. Aprel Autizm Günü ilə əlaqədar aprel ölkəmizdə autizm maarifləndirmə ayı elan edildi. Elə bu məqsədlə həyata keçirilən Eynəyini Dəyiş layihəsi çərçivəsində bir sıra fəaliyyətlər uşaqlara izah olunur. Bu dəfə onlar gənclərlə birlikdə qızıl gül əkmə fəaliyyəti icra ediblər. Layihənin əsas məqsədi autizmli gənclərlə aksiya iştirakçılarının bir-birinə adaptasiyasını təmin etmək, autizmli gənclərin cəmiyyətin digər üzvləri ilə ünsiyyət prosesini gücləndirmək, onlar arasında daha səmimi abuhava yaratmaqdır. Az çəkdim, sonra iş gördüm, qazalatada iş gördüm, qab boşaltdım, sifariş aldım, sonra oyun oynayıram, tombola oynayıram, puzzle yığıram, rəsim çəkirəm. Ağaçlara baxıram, ağaçlar çox qəşəkdir, yaxşılıqdır, mən nə istəsən baxıram. Nə əkdin, neçə ağac əkdiniz burada? 5 ağac əkdik. Kömək elədilər sizə? Hə, kömək edilər. Sən ilk dəfə ağaca kirdin? İlk ağaca əkdi bə. Qadınlar kömək edilər. Eynəyini Dəyişdir layihəsinin əsas məqsədi gənclər təşkilatları nümayəndələrinin autizm spektr pozuntusu haqqında məlumatlığını artırmaq və autizmli gənclərin cəmiyyətə inteqrasiyasını təmin etməkdir. Gördüyünüz kimi, Birgə və Sağlam İctimai Birliyi olaraq biz 2013-cü ildən etibarən autizm sahəsində bu spektrda olan şəxslərə və onların ailələrinə dəstək olmağa çalışırıq və cəmiyyətin üzvləri, əlilliyi olan şəxslər əlaqəli nə qədər çox məlumatlanarsa, biz övladlarımızla əlaqəli də o qədər çox daha rahat olarıq. Nəyə görə övladlarımız? Çünki mənim də 19 yaşında autizmli bir övladım var və məhz bu fəaliyyətləri onunla autizmi tanıyaraq başlamışıq. Layihəyə qoşulan iştirakçılar irəli, eləcə də birgə və sağlam ictimai birliklərinin nümayəndələri, tələbələr, həmçinin müxtəlif təşkilatlardan olan gənclər autizmli uşaqlara həvəslə kömək etdilər. Biz layihə vasitəsilə həm praktiki, həm də nəzəri olaraq autizmli şəxslər haqqında məlumat alırıq və bu gün də bildiyiniz kimi aprel ayı autizmli şəxslərə həsr olunmuş bir aydır. Biz bu gün autizmli uşaqlarla birlikdə ağaclar əkdik və çox bizim üçün faydalı oldu. Həm uşaqlar üçün də bu maraqlı bir asudə vaxtın təşkili oldu. Bu gün gənclərlə bərabər gül əkdik, gül əkmə fəaliyyəti elədik. Bu, məncə, autizmli gənclərlə onların halından daha yaxşı anlamaq üçün, fərqindəliyi artırmaq üçün çox böyük təşəbbüsdür. Qeyd edək ki, layihə çərçivəsində iştirakçılara autizm nədir, autizm spektr pozuntulu şəxslər və onların ailələrinin qarşılaşdığı çətinliklər, early bird proqramı haqqında ümumi məlumat, fəaliyyət cədvəlləri, motivasiya sistemləri haqqında informasiya verilir. Layihə aprel ayının sonuna dək davam edəcək. Gülnar Elqarqızı, Zaur Həşimov, Tele Səhər.